Hoş geldiniz aziz değerli oğullar. Biz bir gürültülü alkış gelsin. Gürültülü alkışlarla değerli dansçılarımız alkışlıyor. Sözü teslim eder şu anlara. Sağ ol. Ben de bütün kalmışlar sağ ol. Sağ ol beraber. Azerbaycan Kudu Elifak Komandası'nın adına size çok da sağ olmak istedim. Sizi karşılan gelen Dünya Azerbaycan Partisi'nin merdekimizin yeni üniversitede hər birinizi təbrik edirəm. Əziz uşaqlar, sizə gələcək həyatınızda uğurlar arzulayıram. Təhsilinizdə, idmanla məşğul olursunuz idmanınızda. Onunla məsləhətiniz budur ki, idmanla məşğul olun. Sağlam bədəndə sağlam ruh olun. İnşallah siz də gələcəkdə bizlər kimi dünya arenasında sözünü deyə tanımış idmançılar olarsınız. Sizləri yenə təbrik edirəm. Uğurlar, hamınız. Alkışlayın, alkışlayın. İnşallah buyursunlar öz çıkışlarına. İdmançılarımızın çıkışı var. Onları size öz tanıyalım. Bir güzel alkış gelsin ve biraz genişçe kenara çekin. Oğlanlarınız buyursun. Thank you.
xahiş edirəm. Bilirəm ki, hər birimiz vətənimizi sevirik, torpağımıza bağlıyıq. Hər kəs ayağa qalxaq, heç kəs əyləşməsin. Çox xahiş edirəm, mümkündürmü? Mümkündür. Mümkünsə Azərbaycanımız gəlsin və hər kəs ayağa qalxsın. Hamımız bərabər Azərbaycanım deyəcək inşallah. Ah!
Bir ən qəşəng ritmik mahnı gəlsin, hamı oynasın, hə? Geçdi! Biraz daha böyle. O mahnı da öyle, mən okudum. Araz üstə, buz üstə tema, kebab yana, köz üstə tema. Araz üstə, buz üstə tema, kebab yana, köz üstə tema. Gürültü alkışlara, her şeyden. Evvela ben de buraya gelen konaklarımızı, başta bizim körpə balaları, karşıdan gelen dünya Azerbaycanların həmrəyliyi günü ve yeni 2019-cu ilin gelişi münasibetiyle bizim TV'nin adından və eyni zamanda ONTV Azərbaycan Media Birliyinin adından təbrik edirəm. Uzun ömür, can sağlığı, gün o gün olsun, işğal altında olan torpaqlarımız azad olsun və biz belə bayramları, növbəti bayramımızı, növbəti tədbirimizi orada təşkil edək inşallah. Və mən ən əsas başda Tahirə təşəkkür edirəm ki, belə xeyriyyə işləri ilə məşğuldur və bizim eyni zamanda Tahir həm də bizim TV-nin əməkdaşıdır və bu günləri bizim ona
belə deyək ki, sürprizimiz kimi çıxmasa da və istərdik onun, məhz bu günə saldıq onun vəsiqəsinin 2019-cu il üçün təyin olunan vəsiqəni istərdim ilk öncə Aytan xanım bizim kanalın baş direktoru Arxancanova Günel zəhmət olmasa ilk öncə Günel xanım Ağacanova Günel, Təşkilat İşlər Departamentinin direktoru. Və eyni zamanda Azərbaycan mədəniyyətinin və incəsənətinin, eyni zamanda informasiyanın inkişafında cənab prezidentin apardığı məqsəd yönlü siyasətdə göstərdiyi xidmətlərinə görə Ağacanova Günel fəxri diplomla təltif olunur. Və Günel bizdə Təşkilat İşlər Departamentinin direktorudur. Təbriklər Günel, uğurlarımız bol olsun. Və növbəti vəsiqəmiz Ümbətov Tahir, Ümbətaliyev Tahir, zəhmət olmasa, Azərbaycan mədəniyyətinin və incəsənətinin eyni zamanda informasiyanın inkişafında göstərdiyi dəstəyə görə fəxri diplomla təltif olunur və eyni zamanda Tahir bizdə təşkilatçı vəzifəsində Günelin departamentində təşkilatçı vəzifəsində. Təbriklər Tahir. Və bizim burada bir xeyriyyəçi xanımımız da var. Məmmədova Cilanə xanım, zəhmət olmasa. Cilanə xanım. Və Cilanə xanım da bizdə təşkilatçı vəzifəsindədir. Bu insanlar kanal nəzdində ən böyük işlərlə məşğuldular. Bunlar hər iki tərəfli, həm Allaha xidmət edirlər, həm də eyni zamanda cəmiyyətə xidmət edirlər. Biz informasiyayıq, bizim xidmətimiz cəmiyyət üçündür, amma bizim Allaha xidmətimiz o qədər də deyil. Bunların ayrıca bir hissəsi var. Və eyni zamanda bizdə bu təşəkkürnamə Azərbaycan mədəniyyətinin və incəsənətinin informasiyanın dəstəyində göstərdiyi xidmətlərinə görə Fərvanə xanım və Fərid bəy, zəhmət olmasa, Fərvanə xanım, Fərid bəy. Fərvanə xanım. Buyurun, təbrik edirik. Bu da sizə Fərid bəy. Və cazovizlə bizim də öz bayram təbrikimiz olacaq. Bizdə Nağıl Dünyam verilişinin aparıcıları Məhəmməd Cəmilə, zəhmət olmasa, onlar da bizim körpə balalarımız üçün hərəsi qısa bir şeir hazırlayıb, icazə özünlə. Cəmilə, buyur, birinci sən. Sevinim, a dostlar, sevinim bugün. Yenə də bir yeni illə görüşdüyüm, qəmi unutduram, kədəri danam. Neçə şirin-şirin dillə görüşdüyüm. Uşaq cavanlaşır, qocalır cavan. Yaş üstə yaş gəlir hər yeni ildə, qalacaq yenə də sirli, sehirli. Hər solan çiçək də, açılan gül də, sevinin a dostlar, sevinin bugün. Sevinclər bəzəsin anlarınızı, gəlsin xoş qəbərlər hey dəstə-dəstə. Müjdələr oxşasın günlərinizə. Mən də dünya azərbaycanlarını, anaları, ataları, babaları, uşaqdan tutmuş böylərə kimi hamınızı yeni ilinizi təbrik edirəm. Bütün uşaqlar, yeni iliniz mübarək! Mən də buradan bütün hamını yeni il münasibəti ilə təbrik edirəm. Mənim şeirim Məmməd Aracımın Vətən Mən Oğul Deysə Nə Dərdi şeirini sizə səsləndirəcəyəm. Vətən mən oğul desən nə dərdim? Mamur olub qayasında bitərdim. Bu torpaqsız harada nə vaxt nə dərdim? Xəzanımdır, xəzanımdır, xəzanım. Buyruqlara sığışmayan inaddım. Çox qanadlar yorub sanan qanaddım. Ulduzlara yumruq döyüb daş atdım. Nizamlara baş əyməzdi nizamım. O selablar seliliyim yalanmış. Ötən günlər talaqanmış, talanmış. Bir də kövrək xatirələr qalanmış. Onu da ki, ha ötürüm, ha sanım. Təşəkkürlər. Və
bizim öz musiqi töhfəmiz də olacaq. Vüqar Təmkin, zəhmət olmasa Vüqar, bir dinamik mahnı və bizim kollektivimiz də buradadır. Dürdanə xanım, Pərvanə xanım, Sinarə, Ləman bu günləri bizlərlə bir yerdədirlər. Thank you.
sensin.